Azərbaycan Respublikasının əməkdar artisti Ehtiram Hüseynov. Gözələ musiqiyə kim ki həvəskar deyil, bütün ömrü yatıb aləmdə, gözələ musiqiyə kim ki həvəskar deyil, bütün ömrü yatıb aləmdə. Nə bilər, nə bilər, çəng dəfi tar meyhanəsini, nə bilər, çəng dəfi
Teşekkür ederim. Çok sağ olun. Ben onu da söyleyeyim ki biz birazdan Ehtiram Hüseyin'in bu güzel icraskar sesinin yine şahidi olacağız. Alkışlarınız bize.